12 Noyabr 2015 yıl. Ben Ali İskenderov bugün Yardımı şehrinin bir payız gününde size bir küçük süreci təqdim etmek istedim. Aslında məqsədim yardımın payız görkəmini size umumi bir görünüş, umumi bir mənzərə təqdim etmek istedim. Aslında bilim bütün fəsillərində rayonumuz gözəldir. O cümlədən qızıl payızda da görürsünüz. Ağaclardan soyunan bütün yarpaqlar öz qızılı görkəmi ilə, yəni payızın doğrudan da gəldiyinə şübhə yeri qoymur. Ağaclar da artıq bir çox ağaclar öz yaşıl donunu yarpaqları saralmaqla artıq dondan xilas olur və eyni zamanda yerə tökülən bütün yarpaqlar istər istəməz payız görkəminə xüsusi bir ahəngdarlıq qatır. Axşamdan əsən külək demək olar ki, əksəriyyət ağacları öz yarpaqlarını soyundurmağa başlayıb. Buna baxmayaraq yardımın bu mərkəzi parkında olan bu xüsusi bir görünüş, xüsusi bir görkəm payızın qızıl rənglərinə xüsusi bir harmoniya qatır. Yuxarıda gördüyünüz səhvdə birləşim demangolu bolun üzərində olan görsüz sular, suların üzərində olan bütün yarpaqlar yuxarıda meşələrdən yığıb gətirən güləş çayı o yarpaqları yavaş-yavaş özü ilə bərabər su axarında aparır. Güləş çayın bu qolu da öz üçün nəğmə oxuyur. O da payızın gəldiyinə bir işarədir. Əslində mən elə hesab edirəm, Tanrının yaratdığı bu bütün fəsillər gözəldir. Sadəcə o fəsilləri, gözəlliyini insan duymaq lazımdır. Normal vətəndaş mənə elə gəlir ki, ilin bütün fəsillərini sevər, xüsusən yardımı da. Bax, görürsün bu parkda bu ağacların xüsusi bir soyunan yarpaqları payıza xüsusi bir görkəm verir. Əslində çam yarpaqlar da artıq saraldığını etiraf edir və əsən külək də bu yarpaqlardan düşən yerə düşən yarpaqlar da bir ahəngdarlıqla payızın öz gözəl görünüşü və ilin doğrudan da bütün fəslində yardımı gözəldir.